Nigeriya sahillərində dəniz quldurları tərəfindən Türkiyə gəmisinə basqın edilməsi nəticəsində öldürülən gəmi kapitanı Azərbaycanlı Fərman İsmailovun cənazəsi Türkiyənin Qabondakı səfiri tərəfindən təhvil alınıb. Azərbaycanın Türkiyədəki səfirliyinin konsulu Mürşüd Məmmədovun Real TV-yə verdiyi məlumata görə həm yerlimizin nəşi gecə saatlarından Türk Hava Yollarına məxsus təyyarə ilə İstanbula gətiriləcək. Hal-hazırda Poşentiz limanından təyyarə vasitəsilə artıq Libreville havalimanına enibdir. Cənazəni artıq ora gətiriblər. İndi hal-hazırda belədir məsələ. Deməli, oradan havalimanından bugünkü, yəni Qabon saati ilə desək, Türkiyə qarşılayıblar bu günlərim orada. Türkiyənin oradakı səfiri və adiyyəti, Qabonun adiyyəti dövlət qurumlarının nümayəndələri orada səfirliyinə, əməkdaşlarına bilirdi. Qarşılayıblar cənazəni. Hal-hazırda cənazənin yəni nəql olunma məsələsi ilə bağlı prosedur işlər getməkdədir. Bugün Qabon saati ilə yəni 26 Qabon saati ilə saat 18:10-da təyyarənin uçuşu nəzərdə tutulur. Türk Hava Yollarına məxsus təyyarənin Qabondan İstanbul'a uçuşu nəzərdə tutulur. Artıq bu işlər bitirilib onunla bağlı. Əgər bir hər hansı bir mane olmasa, yəni inşallah saat 18:10-da təyyarə havaya qalxacaq. Saat Türkiyə saati ilə saat 03:30-da isə İstanbul'a inməsi nəzərdə tutulur. Verilən məlumata görə artıq ondan sonra İstanbul'dan Bakı Türk Hava Yollarının ilk hansı təyyarəsi olarsa Bakıya növbəti reislə ən tez müddətdə Azərbaycana göndərməsi planlanmışdır. Bu məsələ hadisə baş verdiyi andan etibarən dərhal səfirlik tərəfindən Türkiyə Respublikasının adiyyəti dövlət qurumları ilə, Türkiyə Respublikasının Xarici İşlər Nazirliyi ilə mütəmadi əlaqə yaradılıb və bu məsələ Azərbaycan Respublikası Xarici İşlər Naziri Cənab Ceyhun Bayramovun da birbaşa nəzarətini, yəni nazir tərəfindən nəzarəti götürülüb. Həm bu işlərin gedişatı ilə də bağlı, yəni cənazənin Azərbaycana göndərilməsi ilə bağlı mütəmadi olaraq həm Xarici İşlər Nazirliyi, həm də adiyyəti dövlət qurumları səfirlik tərəfindən an-bu-an məlumatlandırılmışdır. Eyni zamanda Türkiyə Respublikasının Qabondakı səfirliyi ilə, Türkiyə Respublikasının Xarici İşlər Nazirliyi ilə, şirkətlə də mütəmadi təmasda olmuşuq bu məsələ ilə bağlı. Və eyni zamanda Türkiyə Respublikasının da Qabondakı Xarici İşlər Nazirliyi ilə, Qabondakı səfirliyinə də göstərdikləri bu xidmətə görə çox təşəkkürlərimizi bildiririk səfirliyi adından. Həmçinin Azərbaycan Respublikasının, yəni Türkiyə Respublikasındakı səfiri Cənab Fəzər İbrahim də eyni zamanda mütəmadi olaraq Türkiyə Respublikasının Qabondakı səfiri ilə də bu işlərin gedişatı ilə bağlı mütəmadi əlaqədə olmuşdur. Mürşüd Məmmədov Real TV açıqlamasında onu da bildirdi ki, Fərman İsmailovun ölüm səbəbi və öldürülməsinin detalları hazırda araşdırılır. Səfirlik və Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən mərhumun ailəsi aparılan işlərlə bağlı məlumatlandırılır. Gəmiyə basqın zamanı öldürülən həm yerlimizin ailəsinə çalışdığı şirkət tərəfindən sığortanın kompensasiya şəklində ödənilməsi məsələsi isə gəminin məxsus olduğu şirkət tərəfindən araşdırılır. Biz sadəcə Azərbaycana, cənazənin Azərbaycana nəqli ilə məşğuluq. Təbii ki, bununla bağlı da yəqin ki, indi şirkət tərəfindən hər hansı bir prosedurlar həyata keçirilərsə və yaxud da məlumat verilərsə, bununla bağlı da ətraflı məlumat veriləcək. İndi hal-hazırda çünki iş məsələ gedişatına baxılacaq. Yəni, hər halda indi orada sığorta şirkəti də orada müəyyən araşdırmalar aparır və ona uyğun olaraq da daha sonra yəqin məlumat verirlər. Yəni, biz bununla bağlı da şirkətlə mütəmadi olaraq eyni zamanda həm də şirkətlə əlaqədəyik və indi cənazənin də Azərbaycana göndərilməsi ilə də bağlı eyni zamanda şirkətlə də səfirliyimiz mütəmadi əlaqədədir ki, yəni orada lazım nə varsa şirkət tərəfindən hamısını həyata keçirilsin deyə. Qeyd edək ki, Mozart adlı gəmi Qvineya körfəzində Nigeriyalı dəniz quldurlarının basqınına məruz qalıb. Gəmidə olan 15 Türkiyə vətəndaşı isə girov götürülüb. Gəmi heyətindən 3 nəfər xilas ola bilib və gəmini təhlükəsiz limana çatdırıblar. Məlumata görə, Liberiya bayrağı altında üzən gəmi Lagosdan Cape Town'a doğru hərəkət edirmiş. Gəmidə ümumilikdə 19 nəfər olub. Hücum edənlərin sayı isə məlum deyil. Girov götürülən 15 nəfərin taleyindən də hələlik heç bir məlumat yoxdur.